Əziz həmvətənlər, bayramınız mübarək olsun. Bugün Azərbaycanın ən böyük bayramlarından biridir. Bakının azad edilməsi günüdür. 103 il bundan öncə qardaş Türkiyə ordusu ilə Azərbaycan Xalq Cumhuriyyətinin yeni qurulan ordusu Bakı uğrunda ölüm-dirim savaşına qatıldı. Bakını Azərbaycandan qoparmaq istəyirdilər və xeyli dərəcədə artıq qoparmışdılar. Dünyanın böyük gücləri də çox təəssüf ki, Bakını qəsb etmiş qüvvələrin tərəfində idilər. Və belə bir zamanda Azərbaycan-Türk birliyi tarix yazdı. Bakı azad edildi. Və Bakının azad edilməsi zamanı 1000-in üzərində Türkiyədən gəlmiş qardaşlarımız, əsgər və zabitlər şəhid oldular. Bu abidən durduqca bizə həmin şəhidlərin ruhunu hörmətlə andıracaq və bu abidə təkcə həmin şəhidlərimizə qoyulmuş abidə deyil, həm də Azərbaycan-Türkiyə qardaşlığına qoyulmuş abidədir. 102 il sonra, ötən il 44 günlük savaş günlərində yenidən bir daha demək olar ki, tarix təkrarlandı. Azərbaycan xalqı təmənnasız olaraq qardaş Türkiyənin bir mənalı dəstəyini hiss elədi. Və məhz bu dəstəyin də həll edici rolu ilə biz torpaqlarımızın xeyli hissəsini işğaldan azad edə bildik. Növbəti dəfə Azərbaycan-Türkiyə qardaşlığı əməldə möhkəmlənmiş oldu. Hesab eləyirəm ki, xüsusilə ötən il baş vermiş həmin o nümunəvi hadisələr bir daha Azərbaycanda vaxtı ilə rəhmətlik Əbülfəz Elçibəy tərəfindən dilə gətirilmiş bir millət, iki dövlət düsturunun xalqın ümumi şuurunda tamam olaraq formalaşmasına, oturuşmasına gətirib çıxardı. Bugün artıq azərbaycanlıların hamısı fəxrlə qəbul edir ki, bizim təmənnasız, hər zaman darda olacağımız zaman qardaş köməyini bizdən əsirgəməyən qardaşlarımız var. Biz gerçəkdən də bir millətin iki dövlətiyik. Və bundan sonra da Allahın köməkliyi ilə hər zaman belə qalacaq. Və bu bayraqlar ki, bu qoşa bayraqlar ki, Azərbaycanın və Türkiyənin istiqlaliyyətini, suverenliyini təcəssüm etdirir, əbədiyyən belə qoşa və hər zaman ucalıqda dalğalanacaq. Son günlər, son illər baş verənlər bir daha nümayiş etdirdi ki, Azərbaycan-Türkiyə qardaşlığının potensialı daha böyükdür. Bu qardaşlıq bu gün üçün tarix yazır. Amma daha böyük potensial qarşıdadır. Biz gerçəkdən də Azərbaycan-Türkiyə birliyinin hərbi ittifaqa çevrilməsindən yanayıq. Bu qardaşlığın dərinləşməsindən yanayıq. Biz hesab edirik ki, Azərbaycanın dövlət siyasətində də bu bir mənalı şəkildə oturuşmalıdır. Azərbaycan xalqının tələbi bundan ibarətdir. Bir daha şəhidlərimizin ruhunu hörmətlə anırıq. Bir daha Azərbaycan-Türkiyə birliyini bütün dünyaya bəyan edirik. Bir daha Azərbaycan xalqının bu birlikdən yana olduğunu qürurla bütün dünyaya uca səslə çatdırırıq. Allah şəhidlərimizə rəhmət eləsin.